Salam, hörmətli tamaşaçılar. Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Belçika Krallığının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Bert Fuchs Naxçıvan Muxtar Respublikasına səfəri çərçivəsində Naxçıvan Dövlət Universitetində olub. Universitetlə tanışlıq zamanı səfir əvvəlcə informasiya kommunikasiya texnologiyaları mərkəzinə gələrək, burada fəaliyyət göstərən kamera nəzarət sistemi, server və texniki təminat otaqlarının işi ilə yaxından tanış olub. Səfirə məlumat verilib ki, kamera nəzarət sistemi otağında 2 kompüter kameralara nəzarət etmək üçün 2 monitor quraşdırılıb. Mərkəzdə bütün məlumatların yaddaş serveri, IP telefon serveri, müşahidə kameralarının yaddaş qurğusu, elektron təhsil serveri, akademik idarə etmə serveri, 2 ədəd portal serveri, bütün məlumatların arxivləşdirilməsi üçün server, messenger server, elektron poçt serveri yerləşdirilib. Media mərkəzində olan səfir universitet televiziyasında verilişlərin hazırlanması, onlayn dərslərin yazılması prosesini izləyib, çəkilişlərin aparıldığı studiyada olub. Keçirilən iki tərəfli görüş zamanı rektor Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov qonağı salamlayaraq, rəhbərlik etdiyi ali təhsil ocağının strukturu, fakültələri, tədris olunan ixtisaslar haqqında geniş məlumat verib. Qeyd olunub ki, Naxçıvan Dövlət Universiteti Tempus və Erasmus Plus beynəlxalq təhsil proqramları üzrə müxtəlif layihələrin fəal iştirakçılarından biridir və həmin layihələr çərçivəsində İspaniya, Avstriya, Polşa, Rumıniya, Çexiya və digər dünya universitetləri ilə müəllim-tələbə mübadiləsini uğurla həyata keçirməkdədir. Həmçinin universitetin müəllim və tələbələri mütəmadi olaraq dünya universitetlərində müxtəlif treyning və təcrübələrdə olurlar. Hazırda universitetdə təhsil alan xarici tələbələrin sayı 250-yə yaxındır. Universitetin beynəlxalq əlaqələr üzrə prorektoru Dəsin Seymur Talıbov səfiri salamlayaraq diplomatın Naxçıvan Dövlət Universitetinə gəlişindən məmnunluğunu bildirib. Prorektor dünya universitetləri ilə əməkdaşlığın genişlənməsində maraqlı olduqlarını və yaxın gələcəkdə Belçika universitetləri ilə də təhsil sahəsində əlaqələrin qurulacağına ümidvar olduğunu bildirib. Belçika Krallığının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Bert Skufs səmimi qəbula görə dərin minnətdarlığını ifadə edib. Səfir Naxçıvanda Avropa standartlarına cavab verən və geniş beynəlxalq əlaqələrə malik ali təhsil ocağının fəaliyyət göstərməsini ölkə və müxtar respublika rəhbərliyinin təhsil sahəsindəki böyük nailiyyəti kimi dəyərləndirib. Sonra universitet rəhbərliyinə hədiyyə təqdim olunub. Sonda xatirə şəkli çəkdirilib. Nərmin Cabbarova, Akşin Məhərrəmov, UTV Xəbər. Naxçıvan Dövlət Universitetinin kollektivi Müzey Günləri çərçivəsində Babəş rayonu Şıxmaqlı kəndi yaxınlığında yerləşən Nəbatət bağında olublar. Ziyarətçilərə məlumat verilib ki, bu unikal məkanın yaradılmasında əsas məqsəd insanların Avstraliyanın, Afrikanın, Amerikanın, Aralıq dənizi ölkələrinin, Cənub Şərqi Asiyanın, Orta Asiyanın, Uzaq Şərqin, Qafqazın zəngin flora nümunələri ilə tanış edilməkdir. Bağın nadir bitkilər kolleksiyası sahəsində Azərbaycan və Naxçıvan Muxtar Respublikasının qırmızı kitablarına daxil edilmiş bəzi bitki növləri mövcuddur. Burada ayrı-ayrı flora nümunələri üçün sahələr, təcrübə yerləri, nadir bitkilər kolleksiyası, tinçsilik sahələri, həmçinin meyvə genofondu bağı yaradılıb. Bu da yerli və məhsuldar toxum sortlarının bərpası baxımından mühüm əhəmiyyət daşıyır. Təcrübə sahələrində Naxçıvan Dövlət Universitetinin biologiya və coğrafiya ixtisaslarının tələbələrinin iştirakı ilə açıq dərslər keçirilir. Qeyd edilib ki, hazırda nəbatat bağının sahəsi 13.2 hektar, Muxtar Respublika üzrə balansında olan torpaqların sahəsi isə 80 hektardan artıqdır. Nəbatat bağında UltraSera ailəsinə məxsus son texnologiyaya malik istilikxana quraşdırılıb. İstilikxana tam avtomatlaşdırılmış iqlim nəzarət, istilik, havalandırma və suvarma sistemləri ilə təchiz edilib. Müasir texnologiyaların tətbiqi bitkilərin normal inkişafına imkan verir. Burada sitrus, hintsin, Afrika, Avstraliya, Ərəbistan və digər bu kimi mənşəli bitkilər olmaqla 10 bölmə yaradılıb və 100-dən çox bitki əkilib. Artıq bu bitki növlərinin bəziləri müxtəlif respublikanın iqlim şəraitinə uyğunlaşdırılıb və açıq havada çoxaldılmasına başlanılıb. Nəbatət bağı ilə tanışlıq universitet əməkdaşlarında xoş təəssürat yaradıb. Səidə Təliyeva, Gülay Tahirli, Rauf Abbasbəyli, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.